Söz verdiğim kimi size ana sütüyle bağlı olan vacib bir məqam haqqında danışacağım. Demək, uşaq doğulur doğum evində və əlbəttə çox böyük yanlış olaraq ona süni qida verilir. Ana südü var, yoxdur, buna məhəl qoyulmur. Evə gedəndə də ona süni qidadan bağlı tövsiyələr verilir və artıq ananın bir alternativi olur ki, südüm çatsa da, çatmasa da mən bu yeməkdən verə bilərəm. Bu yemək nə olan şeydir? Tərkibində nələr var? Yəni uşağımıza əslində nə veririk? Bu haqda daha sonra sizə məlumat verərəm, amma indi sizin həmişə verdiğiniz ve sizi maraqlandırdığı bir məqamı çatdırmaq istəyirəm ki, deyirsiniz ki, bəs uşaq doyursa, demək ana südüyle tutaq ki doyursa niyə tez-tez ağlayır, oyanır ana südünün yanında. Amma süni qidanı veririk, simes veririk ve uşaq uzun müddət yatır, rahat olur, oyanmır. Bunu size izah edeceğim ve esasen de bunu daha çok evdekiler, anadan da başka evdeki uşağın atası, nenesi, babası belə narahat olurlar ki, yəqin ki uşaq doymur ki ağlayır, tez onu sakitləşdirək və demək şüşədə, butulkada əmziklə süni qida verilir. Demək ilk öncə onu bilin ki, ana, uşaq, bu bir vəhdət olaraq, ana südü, körpə, bütün bunlar bir mükəmməl bir vəhdət olaraq yaradılıb və bizim bura butulkayla, əmziklə, süni qida ilə müdaxiləmiz çox böyük fəsadlara gətirib çıxarır illərlə, zaman zaman. Amma bəlkə də biz bunu hiss etmirik, amma biz bura çox kobud şəkildə müdaxilə edirik. Çünki birinci növbədə süni qida verilən anada süd azalma başlayır. Çünki ananın döşünün uşağın ağzı dəyməlidir ki, süd yaranma beyində artsın. Yəni süd yaranmanı deməli tətikləyən, süd yaranmana kömək edən o hormon beyində ifraz olunsun. Bu uşağın ağzının döşə tez-tez dəyməsi ilə daha çox təmin olunur. Amma araya bir butulka, bir deyək ki, şüşə, əmzik girəndə bu əlaqə kəsilir və şüşədən əmmək asandır. Uşaq şüşədən 90 milli əmə bilər, amma ana döşündən 30 milli əmə bilər həmin eyni vaxtda və bu 30 milli ana südü tez həzm olacaq. Ona görə də uşaq tez ayılacaq yuxudan, artıq həzm olundu. Çünki ana südünün tərkibində onun fermentləri də var. Yəni onun fermentləri də onun içərisindədir və ana südü tez həzm olunur və ona görə də uşaq tez acır. Amma süni qidada bu yoxdur. O həzm fermentləri tələb edir və gec həzm olur. Uşaq da bu müddət ərzində doymuş hesab edilir. Və bundan başqa qeyd etdiyim kimi təkrar ana südünlə müqayisədə, döşlə müqayisədə uşaq şüşədən, əmzikdən bir qısa sürədə, yəni o vaxt vahid zaman ərzində daha çox süd alır, daha çox qəbul edir. De ki 90, hətta 2 aylıqlar var ki 120 milli verilir. Mədə genişlənir, dolur. Şar kimi uşağın beyinə gedəcək qan dövranı mədədə dolaşmağa başlayır, həzmdən ötürü, onun evakuasiyasından ötürü və uşaq dərhal yuxuluyur. Elə bunu siz özünüzlə də müqayisə edə bilərsiniz ki, çox yemək yeyəndə sizi yuxu basır, yatmaq istəyirsiniz, biraz beyniniz keyləşir və körpə üçün də bu artıq bir necə deyək, artıq şərait yaradı ki, uşaq yatsın, tez yuxuya getsin. Və belə olduqda biz onun beyin qan dövranını da pozmuş oluruq. Yəni ümumi bədəndə qan dolaşını pozmuş oluruq. Halbuki yeni doğulmuş körpə hər saniyə inkişaf edir, hüceyrələri bölünür, çoxalır. Hər saniyə o boy uzadır, çəki artırır. Beyin hüceyrələri inkişaf edir, hüceyrələri inkişaf edir. Funksional olaraq, üzvi olaraq və bütün bunlara qan lazımdır, oksigen lazımdır. Amma biz onun işinə müdaxilə edərək bu sistemi də pozuruq. Və hesab edirik ki, uşaq uzun müddət yatdısa, uşaq ağlamadısa, bu onun doymasından xəbər verir, bu onun rahat olmasından xəbər verir. Amma belə deyil. Narahatlıqlar daha sonra fiziki sağlamlığında özünü göstərəcək ki, bunu da bəlkə də siz seçdiyiniz qidadan əlaqələndirməyəcəksiniz, amma mən sizə indidən bunun əlaqəsini göstərmək istəyirəm. Tək ki uşaq tez-tez ağlasın, tək ki uşaq anasını çağırsın, döşünü əməcək gücdə olsun. Uşaq döşdə olarkən ağlayırsa, demək artıq bu butulkaya, şüşəyə öyrəşmiş uşaqdır ki, döşü əmməkdə çətinlik çəkir. İstəyir ki, elə
Qurt-qurt o getsin onun mədəsinə, mədə şişsin, dolsun, bu da yatsın. Amma ana döşünü əmmək bir güc tələb edir. Bu bir işdir. Bu təbiət tərəfindən uşağa verilən bir işdir. Yəni o bu işi icra etməlidir. Amma biz onu bu işi icra etməyə qoymuruq. Əlaqəni kəsirik. Yenə də kobud şəkildə müdaxilə etmiş oluruq. Uşağın bugün gördüyü o iş onun gələcək inkişafı üçün bir təməldir, bir müsbət bazadır. Yəni biz bunu da bu bazanı da götürürük, yerinə süni qida qoyuruq və beləliklə işləri tamam pozuruq. Və mən düşünürəm ki, yaxın günlərdə sizə süni qidaların tərkibi hazırlanması və onların orqanizmdə verə biləcəyi fəsadlar haqqında videolar çəkim. Bugünlük bu qədər. Yəni biləsiniz ki, uşaq tez-tez ağlayırsa, anasını tez-tez çağırırsa, o az əmmiş ola bilər və tez acmış ola bilər, amma bu normaldır. Yeni doğulmuş körpə, deyək ki, bir aylıq, ay yarımlıq körpə gün ərzində 20 dəfə də anasını istəyə bilər, 25 dəfə də anasını istəyə bilər. Yəni, bu hər saatda anasını çağıra bilər. Bu, onun doymaması anlamına gəlmir. Doymasını ayın axırına səbr etmək lazımdır. Uşaq bir aylıq olsun, heç olmasa 20 günlük olsun. Biz onun doğum çəkisinin üzərinə nə qədər çəki aldığını bilək. Bu haqda da videolarım var. Artıq bilmiş olmalısınız ki, uşaq yeni doğulmuş bir aylığında ilk bir ayda minimum 600-800 qram çəki artıra bilər. Əgər bundan artıq kilo yarım, 1 kilo yarıma qədər çəki artırıbsa və süni qida yeyirsə, artıq burada süni qida artıqdır. Və artıqlığı hesabına da ona artıq çəki veribdir. Ana südü ilə də artıq çəki ala bilər, amma bunu biz bunda biz narahat olmuruq, sadəcə uşağı rejimə salırıq. Belə əziz analar, gələn videolarda görüşənə